Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Gəncədə şəhid ailələri və ölkəmizin ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar əlilliyi olan şəxslərə 103 mənzilli təqdim edib. Mərasimdə iştirak edən Nazir Sahil Babayev bildirib ki, ölkə başçısının tapşırığı ilə şəhidlərimizin ailə üzvlərinin, müharibə iştirakçılarının, yaralanmış hərbçilərin, onların ailələrinin sosial dəstəklə təmin olunması üçün işlər aparılır. Son bir ayda 5300-dən çox bu kateqoriyadan olan vətəndaşa dəstək tədbirləri ilə əhatə olunub. Onlara müvafiq sosial ödəniş təyinatı, məşğulluq məsələlərinin həlli, özünə məşğulluq proqramına cəlb olunaraq ailə təsərrüfatlarını yaratmaları, sosial-psixoloji yardım göstərilib. Buna əlavə, Gəncəyə raket hücumu zamanı zərər çəkən ailələrə evlərin verilməsi ilə bağlı işlər görülür. Nazir həmçinin Göygöldə müasir tələblərə uyğun qurulmuş psixoneuroloji sosial xidmət müəssisələrinin əsaslı təmir və bərpadan sonra açılışında iştirak edib. Sosial xidmətlərin əhatə dairəsinin son illər xeyli genişləndiyi vurğulanıb. Psixonevroloji mərkəzi təqdim edirik. Bu mərkəzdə 116 şəxsə stasionar qaydada xidmət göstərilə biləcəkdir. Onların sosial, psixoloji və digər reabilitasiyası təmin ediləcəkdir. Bu sadəcə dediyim kimi 4-cü bizim müəssisəmizdir. Digər müəssisələrimiz Bakı, Şamaxı və Gəncə şəhərlərində yerləşirlər. Şamaxıda isə təmir və yenidən qurma işləri davam etdirilir və yaxın aylarda Şamaxıdakı psixonevroloji müəssisədə istifadəyə veriləcəkdir.